iyunun 3-də Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin böyük akt zalında Nobel mükafatı laureatı, Azərbaycan Milli Elmlər Akademiyasının fəxri üzvü, Amerika Birləşmiş Ştatlarının Şimali Karolina Universitetinin professoru Əziz Sancarla görüşə həsr olmuş Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağının xüsusi iclası keçirilib. Tədbirdən öncə AMİA-nın rəyasət heyətinin binasında yerləşən AMİA TÜBİTAK Koordinasiya Mərkəzinin nəzdində Əziz Sancar şərəf otağının açılışı olub. Əziz Sancar mərkəzin xatirə dəftərinə ürək sözlərini yazıb. Daha sonra AMİA əməkdaşlarının əl işlərindən ibarət rəsm sərgisinə baxış keçirilib. Tədbiri giriş nitqi ilə açan akademik İsa Həbibbəyli qeyd edib ki, alim Dallasdakı Texas Universitetində molekulyar biologiya proqramı üzrə doktorantura təhsil alıb. Gen tərəfindən şifrələnmiş ferment ultrabənövşəyi şüalar tərəfindən zədələnmiş DNT-nin bərpası ilə bağlı burada tədqiqatlar aparıb. Yale Universitetində və Harvard Universitetində dərs dedikdən sonra 1997-ci ildən Amerika Birləşmiş Ştatlarının Şimali Karolina Universitetində biokimya və biofizika bölməsində bugünə kimi fəaliyyətini davam etdirir. AMİA prezidenti bildirib ki, Əziz Sancar xərçəngin bioloji və biokimyəvi üsullarla müalicəsini tədqiq edib və bu istiqamətin əsas yaradıcısıdır. O, 2005-ci ildə Amerika Birləşmiş Ştatları Milli Elmlər Akademiyasına üzv seçilən ilk Amerikalı türk olub. 2006-cı ildə isə Türkiyə Elmlər Akademiyasının həqiqi üzvü seçilib. 2015-ci ildə DNT-nin bərpası işinə görə iki alimlə birgə kimya üzrə Nobel mükafatına layiq görülüb. 29 noyabr 2023-cü il tarixində AMİA-nın ümumi yığıncağında professor Əziz Sancar AMİA-nın fəxri üzvü seçilib. Daha sonra akademik İsa Həbibbəyli AMİA-nın fəxri üzvü diplomunu və medalı Nobel mükafatı laureatı Əziz Sancara təqdim edib. Həmçinin qonağa üzərində xarı bülbülün təsviri olan xalça hədiyyə edilib. Sonra çıxış edən xalq yazıçısı Anar dəyərli qonağı və tədbir iştirakçılarını Azərbaycan Yazıçılar Birliyi adından salamlayaraq AMİA rəyasət heyətinin böyük akt zalında baş verən bir sıra tarixi hadisələr haqqında danışıb. Vurğulayıb ki, bugün bu zal daha bir tarixi hadisənin dünya şöhrətli alim Əziz Sancarla görüşün şahididir. Xalq yazıçısı Anar Əziz Sancarı Azərbaycan Yazıçılar Birliyinə dəvət edib. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin Aşqarlar Kimyası İnstitutunun direktoru akademik Vaqif Fərzəliyev isə çıxışında Azərbaycan-Türkiyə elmi əlaqələri haqqında danışıb. İki tərəfli əməkdaşlığın inkişafında Əziz Sancarın mühüm rolunu vurğulayıb. Çıxışlardan sonra professor Əziz Sancar Türk dünyası elm siyasəti, reallıqlar və çağırışlar mövzusunda elmi məruzə ilə çıxış edib. Qeyd edib ki, elm insanlığa, bəşəriyyətə xidmət etməlidir. Alim çıxışında elmi fəaliyyət necə qurulmalıdır sualına toxunub. Türk dünyasında elmi əlaqələrin inkişafının vacibliyini vurğulayıb. Xəyalım Türk dünyasının birliyini görməkdir deyən professor bu istiqamətdə bütün Türk dövlətlərini ziyarət etdiyini, görüşlər keçirdiyini bildirib. Daha sonra AMİA-nın akademik katibi Akademik Arif Həşimov AMİA-nın ümumi yığıncağının xüsusi iclasının qərar layihəsini səsləndirib. Akademik Arif Həşimov Əziz Sancarın AMİA rəyasət heyətinin qərarı ilə Azərbaycan Milli Elmlər Akademiyasının fəxri fərmanına layiq görüldüyünü söyləyib. Sonra akademik sahibi Bəyli Azərbaycan elminin inkişafına və Türk dünyasında əlaqələrin möhkəmlənməsində verdiyi töhfələrə görə Əziz Sancara AMİA-nın fəxri fərmanını təqdim edib. İclasda akademik Gövhər Baxşəliyev və Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Vəli Hüseynov çıxış edərək təkliflərini səsləndiriblər. Leyli Namiq qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.